Baxın əziz izləyicilər, biz 2 nömrəli en marşrutundayıq. Operativ qərargah, sənin sərtləşdirilmiş karantin rejimin budur. Qurucular desin deyilər, sərtlənmiş. Ölkəni idarə edənlər, başda oturandan bütün aidiyyəti qurumlara səslənirəm. Sizin vətəndaşlara qayğınız budur. Siz xəstəliyi yaymaqla məşğulsunuz. Çünki məmurlar nəvəsindən tutmuş babasına kimi hamısı şəxsi maşınlarda gedir. Zəhmət çəkin, marşrutda gedin, vətəndaşların vəziyyətini görün. Buyurun, kimi sözü var desin, çəkirəm, kanallara da veriləcək. Bizə eşidən olacaq ki. Deyin, eşidiləsin. Heç kim də eşidmir, yalan söhbət döysən anda çəkib eləməyin. Eşidən yox qonşudur. Eşidən olsa indi anacım o qədər deyil. Nəri? Hava yeri boş-boş lazımdır. İndi anacım canım bu qoydu günü qoymasılar. Siz istəsəydilər və bıraxar. Niyə bilmir, laf yaxşı var. Bu kameralar niyə qoydular göndəriz marşrutlara? Hamı görür. Oturanlar hansını görür. Onda kameralar qoymadı. Yaş mı sizə sadə edirsən? Vətəndaşlar bütün aidiyyəti qurumlardan narazıdır. Vətəndaşların narazılığını eşidin və səsini səs verin. Bu qədər. Bu dəqiqə.